Tamam, əziz izləyicilər, növbəti dərsimizə başlayırıq. Bu dərsimizdə biz yenə V2 alətlərindən danışacağıq. Bu alət çox həddindən artıq geniş funksiyaları olan, son dövrlərdə gənclər arasında çox sevilən bir web alətidir. Alətimiz Magisto adlanır. Magisto'nun bir çox funksiyaları vardır ki, o funksiyaları siz hal-hazırda açılan pəncərədə sağ küncdə bu hissədə görürük. Magisto'da təqdimatları hazırlamaq olar. Bu təqdimatları hazırlamağın hardasa ona yaxın növləri var. Musiqi kimi, video flash kimi, flash player kimi, video hosting kimi istifadə etmək olur bu proqramda. Navigator var, optimizasiya sistemi və mən uşaqlar üçün olan bir bölməyə gələcəm. Oyunlar bölməsi. 87-yə qədər oyun var ki, bu proqramın içərisində yəni oynamaq olar. Yəni bunlardan pulun artılması oyunu, krasportu, gizlədilmiş rəqəmlərin tapılması. Baxın, gördüyümüz kimi pulun tapılması oyunudur. Bu şəkildə biz baxsaq, yəni kifayət qədər məntiqi inkişaf etdirəcək oyunlar görürük. Oyunların sayı 87-yə qədərdir. Süleyman Key ilə biz artıq tanışıq. Bu oyundan biz sizə onlayn dərs hazırlayıb göstərəcək. Həmin bu oyun vasitəsi ilə deməli məktəb yaradıq. Məktəbə tədrisin keyfiyyəti ilə bağlı onlayn test keçirtmək olar. Və biz bu testi keçirdik onlayn şəkildə sizə hazır göstərəcək. Gördüyünüz kimi bizim artıq burada məktəbimiz var. Və açılmış pəncərədə suallar yaratmaq lazımdır. Suallara başlıq veririk. Bizim artıq suallarımız var. Suallarımız varsa sualları başlayıb oynamaq kimi bir funksiyasını yerinə yetirəcək. Və sonra oyuna başlayarkən artıq suallarımız gələcək və biz bu oyunu aparacaq. Oyunun sonra nəticələrini analiz etmək lazımdır. Biz bu oyunu onlayn şəkildə həyata keçirəcək. İndisə geri qayıdıb digər proqramlara baxırıq. Yəni gördüyümüz kimi bu oyunların hər biri fərq etməz, yol oyunu olsun, digərlər olsun, çox maraqlı oyunlardır, düşündürücü oyunlardır və bu oyunlarda oynamaq şagirdlərin məntiqini inkişaf etdirir. File Manager bölümləri tanış olar. Yəni bir-bir daxil olub, bütün bölümlərlə tanış ola bilərsiniz və bundan dərslərinizdə istifadə edə bilərsiniz. Yəni hazır formaların yüklənilməsidir. Daha sonra burada şəkillərlə işləyən fotoredaktor deyilən bir bölmə də var. Video player, navigator, antivirus və fotoredaktor şəkillərin üzərində işləyən proqram, yəni şəkilləri redaktə edən proqramı görürük biz. Düşünürəm ki, bundan sonra hər biriniz Magisto'dan istifadə edəcəksiniz. Çünki həqiqətən də çox maraqlı, geniş funksiyalı təqdimatların hazırlanmasında, məntiqi oyunların qurulmasında,
şəkillər üzərində və əməliyyatların aparmasında və digər effektli səs yazıları və s. proqramlar üçün işləmək üçün bizim işimizdə magistr proqramına böyük ehtiyacımız ola bilər. Bugünkü dərsimiz burada yekunlaşır. Sizinlə mən idim, Aytaç Rzayeva.